Axşamınız xeyir, sabahının xüsusi buraxılışı efirdədir. Biz bugün cəbhə bölgəsindəyik. Azərbaycan Silahlı Qüvvələri Ermənistan Silahlı Qüvvələrinin gözlənilməz hücumunun qarşısını müvəffəqiyyətlə alandan sonra biz indi ön cəbhədə və cəbhə yanı ərazilərdə insanlarımızın əhval-ruhiyyəsi barədə və eləcə də bundan sonra gözlənə biləcək təhlükələrdən Azərbaycan ordusunun bizi necə qoruya biləcəyi barədə danışmaq istəyirik. Vəziyyət sabitdir. İnsanların əhval-ruhiyyəsi çox yüksəkdir. Mən indi bu saat Horadizin düz mərkəzində dayanmışam. Gördüyünüz kimi adamlar öz adi həyatlarını yaşayırlar. Alışıl-verişini eləyən kim, işindən qayıdan kim, istirahət eləyən kim. Yəni adi vətəndaş həyatı, mülki həyat davam edir. Amma bu bir neçə gün bundan qabaq belə deyildi. Aprelin 1-dən 2-sinə keçən gecə Ermənistan Silahlı Qüvvələri heç kəsin gözləmədiyi bir halda görünür həm də Azərbaycan Prezidenti İlham Əliyevin Azərbaycanda olmadığından istifadə edərək mülki sakinləri qorxutmaq və özlərinin niyyətlərini həyata keçirmək üçün həmlələr etdilər. Artilleriya atəşi ilə Azərbaycanın dinç sakinlərinin yaşadığı əraziləri, yaşayış məntəqələrini hədəf seçdilər. Ordu yerində idi. Azərbaycan Silahlı Qüvvələri layiqli cavab verdi və bununla da Ermənistan Silahlı Qüvvələrinin gözlənilməz hücumunun qarşısı müvəffəqiyyətlə alındı. Biz cəbhə bölgəsində bir sıra çəkilişlər apardıq. Necə deyərlər, 1991-92-ci illərdən tanıdığınız Vahid Mustafayev, Mirşahin tandemi, ANS-in hərbi reportyor qrupu hadisələri yerində izləməkdən ötürü bura xüsusi olaraq ezam olundu və biz artıq sizinlə bir neçə dəfə görüşmüşük bu bir neçə gün ərzində. Sadəcə olaraq indi mən cəbhə yanı ərazidə silahlı qüvvələrimizin müvəffəqiyyətlə qoruduğu təmas xəttində eyni zamanda hesabatın digər materiallarına da təqdim eləməliyəm. Ona görə də əvvəl cəbhədə gördüyümüz və təəssüratlarımızı sizə çatdıracağımız materialları təqdim edəcəyik və bunun ardınca isə bir sıra başqa materiallarımız olacaq. Beləliklə, cəbhə bölgəsindən, ön cəbhədən hazırladığımız materialı sizə təqdim eləmək istəyirəm. Sınariyyat düşüb bura gördüyünüz bir yerə iki nəfər sakindir. Bunlar bizim ərazidə məskinlaşmış məcburi köşk, Ağdam rayonu Qaraprim kəndində məcburi köşkünlərdir. Biri Rəhimov Cəlal Sadayoğludur, biri də onun qardaşı oğlu Rəhimov Orxan Vali. Çox fəallaşıblar ermənilər. Uca kəndə atmırdılar, son vaxtlar indi kəndə də vururlar. Əkin sahələrinə düşüb, həyətə düşübdü. Bu hadisənin bir dəhşətli tərəfi də ondan ibarətdir ki, erməni silahlı qüvvələri dinc insanların yaşadığı əraziləri atəşi tutublar və məhz beynəlxalq təşkilatlar, Azərbaycan və Ermənistan arasındakı mövcud münaqişəni tənzimləməli olan qüvvələr bu faktda xüsusi diqqət yetirməlidirlər. Biz xəstəxananın həyətində dəli deşik olmuş Niva maşını gördük və bu maşının sürücüsü Sadiq Əliyevlə söhbət edəcəyik. Sadiq bizə danışacaq hadisə necə oldu bunun başına gəlib və yaxud bu basqın onu necə qəfil yaxalayıb. Sadiq. Axşamınız xeyir. Burada biz gəlmişdik, xəbəri işdən kimi səhər gəldik, Gəncədə idik. Gəldik, iki nəfər idik. Gəldik ki, nə köməkli eləyə bilərik, nə eləyə bilərik, bəlkə bizim də bir şey köməyimiz olar. Elə o işlərlə məşğul olduq səhərdən. Axşam tərəfi bir yoldaşı gördük, gedir cəbhə bölgəsi tərəfə, zabiti, apardıq onu. Elə o kəndin yanından keçəndə qəfil gördük ki, nəsə partlayış oldu. Partlayış oldu, 5 saniyə sonra başa düşdüm ki, bizi minamiyotla vurublar. Özümü itirmədim, tez yoldan saldım maşını aşağı. Biraz aşağı ilə getdim ki, bizi görməsinlər. Aşağı ilə biraz gedəndən sonra təzdən qalxdım yola, itam sürətlə sürdüm geriyə. Gəldik, çatdırdıq xəstəxanaya özümüzə. Burada da bizi
sarğı elədilər, kiçik əməliyyat elədilər. Elə oturmuşduq, çay içirdik elə hamımız. Biz mama, baba, haradalar onlar? Bakıda. Kız burada ne edirsin, sen tək qalırsan burada? Yo, babamla qalıram. Bu da babandır sənin, bu sizə evdir. Ha? O da babadır. Ha. Bir de bir yerde düştünüz. Yok, orada hamımız elə qapı tərəfdə mən oturmuşdum. Bir de babam o tərəfdə oturmuşdu, biraz məndən 1-2 metr o tərəfə. Allah'a çok şükür ki, yaxşı qurtardıq. O düz içeri girseydi, 6 nəfər idi, 5 nəfər idi, yox idi. Elə 2 nəfər idi, zəhv? Yox, 4-5 nəfər idi. Qapının ağzında mən idim, bir də bu uşaq oturmuşdu, stolda oturmuşdu, mən də kravatda oturmuşdum. Heç mən hiç eləmədim. Sonra bunun qolunu sarıyanda gördüm ki, mənim qılçamdan qan axır. Bəli, gələn yaralılara biz tam tibbi xidmət göstərmişik. Xəstələrin vəziyyəti kafi vəziyyətdədir. Elə bir çətinliyimiz yoxdur. Gözürdünüz belə bir şey olacaq? Ermənilər tərəfindən təbii ki, onlar satqın bir millətdir. Hər an, hər dəqiqə belə bir şey ola bilər. Biz də hər an hazırıq. Bu bizim indi olduğumuz səngər bir zamanlar bizim deyildi. Artıq bizim nəzarətimiz altındadır və burada ermənilər otururdular, ermənilər nəzarət edirdi hər şeyində. Azərbaycan Silahlı Qüvvələrinin deməli, apardığı əməliyyat nəticəsində hələ bu saatda görürsünüz, fəal döyüş hərəkətləri gedir və onlar bu deməli, itirdikləri əraziləri, itirdikləri mövqələri bərpa eləmək istəyirlər və ona görə də müəyyən məsələlər var ki, onlar barədə, onlar yəqin ki, həyəcanlıdırlar və bu həyəcan bizə də sirayət edir, amma qarşı tərəf yox, qalib tərəf kimi. Bu bütün hallarda bizim böyük uğurumuzdur və bu uğur münasibəti ilə mən cəbhə jurnalistikası ilə məşğul olan bütün əmkarlarımızı Vahid Mustafa'nın öz adımdan təbrik edirəm. Ona görə ki, bu günləri biz çox gözləmişik. Düz 24 ildir bu günləri gözləyirdik ki, biz əraziləri ələ keçirək, döyüş mövqələrimizi bərkidək və işğal altında olan ərazilərimizi azad edək. Və nəhayət o gün başlayıb. O gün başlayıb və yəqin ki, davamı da olacaq. Bu ərazilərin düşmən nəzarəti altından Azərbaycan Silahlı Qüvvələrinin nəzarətinə keçməsi Azərbaycanın yaşayış məntəqələrini, xüsusilə dinç sakinlərinin kompakt yaşadığı əraziləri təhlükədən qoruyacaq və bununla da mənlə başa düşürəm ki, Azərbaycanın sərhəd yanı, cəbhə yanı zonada yaşayan vətəndaşları rahat nəfəs ala biləcəklər.
tamaşaçılarımıza kifayət qədər məlumat vermək iqtidarında olan bir adamdır. Cənab general, xahiş edirəm bu barədə məlumat verin. Biz indi bircə mən onu sadəcə olaraq demək istəyirəm, jurnalist olaraq mənim də azarım var da. Biz Dələtəpənin ətəyindəyik. Yəni bizim indi bütün bu məlumatları bundan sonra verməyə tam haqqımız çatır ki, aynı səmiş olduğu kimi cəbhədə ön xəttdədir və əməkdaşlarımız hərbçilərlə birlikdədir. Buyurun zəhmət olmasa, cənab general. Müəllim, buyurun, mən sizi məlumatlandırıram. Bizim qabağımızda olan ərazi xalq arasında Lələtəpə dağı adlandırır. Heç bir əskər, heç bir zabit, heç bir çavuş şübhələnmir ki, öz tapşırığını daima yerinə yetirəcək. Cənab general, bu Lələtəpə bizdən ötürü dediniz, əhəmiyyətlidir, çox əhəmiyyətli strateji baxımından. Bu hansı mülki yaşayış məntəqələri, daha doğrusu yaşayış məntəqələrinin təhlükə ehtimalı artıq bu təpənin bizim əlimizə keçməsi aradan qaldırıldı? Çocuq Mərcənli kəndindən Beyləqan rayonuna qədər bütün kəndlər indi özünü təhlükəsiz hesab edə bilər yaşaması. Çocuq Mərcənlidən Beyləqana qədər. Teşekkür ederim Cənab General. Çok sağ olun. Mən özür istəyirəm kısa olaraq. Doğrudan bura təhlükəlidir. Gəlin görsədək bir də. Tamaşaçılarımız görsün hansı ərazini biz boşalmışıq və biz buradan gərək yerimizi dəyişək. Aydındır. Hər şey çox sakit getsəydi, yəqin ki, bütün bu materiallara da ehtiyac qalmayacaqdı. Amma hər şey sakit olmadı və hətta Azərbaycan prezidenti İlham Əliyev Amerika Birləşmiş Ştatlarından qayıdıb gecə fövqəladə toplantı keçirtdi, Təhlükəsizlik Şurasının təcili iclasını çağırdı və bu iclasda da İlham Əliyevin çox sərt çıxışı oldu. Ali Başkomandan İlham Əliyev Azərbaycan xalqına, Azərbaycan vətəndaşlarına növbəti dəfə özünün Konstitusiyon hüquqlarını qorumağa qadir olan bir dövlət başçısı sözlərini dedi və bu sözləri yəqin ki, yalnız Azərbaycan xalqı eşitmədi, qarşı tərəfdə eşitdi. Ermənistan ordusu bugün çox böyük zərbə almışdır. Atəşkəs rejimindən sonra ilk dəfədir ki, belə sarsıdıcı zərbə onlara vuruldu. Bunun günahkarı onlar özləridir. Biz sadəcə olaraq bu təhribata cavab vermişik. Düz də eləmişik. Yenə təhribat bizə qarşı törədilərsə, yenə də onlar öz cəzasını alacaqlar. Bu bir. İkincisi, biz öz torpağımızda vuruşuruq. Biz Ermənistan torpağını işğal etməmişik. Biz öz torpağımızda vuruşuruq. Əgər erməni əskəri ölmək istəmirsə, rədd olsun Azərbaycan torpağı.